Yeni Azərbaycan Partiyası Qazax rayon təşkilatında Xocalı soyqırımının 27-ci il dönümü ilə bağlı tədbir keçilib. Əvvəlcə soyqırım qurbanlarının əziz xatirəsi bir dəqiqəli sükutla yad olunub. Tədbirdə çıxış edən Yeni Azərbaycan Partiyası Qazax rayon təşkilatının sədri Həmid Pənahov qeyd edib ki, Xocalı soyqırımı bəşəriyyət əleyhinə cinayətdir. Ona görə də beynəlxalq birlik bəşəriyyət əleyhinə törədilmiş bu faciəyə adekvat qiymət verməli, cinayətkarlar cəzalandırılmalıdır. Məlumdur ki, ümummilli lider Heydər Əliyevin təşəbbüsü ilə Milli Məclis 1994-cü il fevralın 24-də Xocalı soyqırımı günü haqqında xüsusi qərar qəbul edib. Sənəddə hadisənin baş vermə səbəbləri, günahkarlar təfsilatı ilə açıqlanıb. Eyni zamanda Xocalı faciəsi ilə bağlı həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması, erməni vəhşiliklərinin beynəlxalq müstəvidə ifşası mühüm vəzifələr kimi müəyyənləşdirilib. Həmid Pənahov əlavə edib ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən ardıcıl tədbirlər nəticəsində Xocalı soyqırımı haqqında həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması istiqamətində xeyli iş görülüb. Xarici dillərdə kitablar, sənədlər dərc olunub. Bu işdə Heydər Əliyev fondunun gördüyü işlərin nəticəsi də göz qabağındadır. Fondun vitse-prezidenti Leyla xanım Əliyevanın təşəbbüsü ilə həyata keçirilən Xocalıya ədalət kampaniyası bu baxımdan xüsusi qeyd edilməlidir. Hər il olduğu kimi bu ildə Azərbaycanın bütün regionlarında və xarici ölkələrdə Xocalı soyqırımı ilə bağlı tədbir keçirilir. Bu qanlı terror aktı nəticəsində həyatını itirmiş insanların xatirəsi yad edilir. Tədbirdə çıxış edən digər natiqlər də dəhşətli Xocalı faciəsi barədə danışıb və bu qanlı soyqırma aktının erməni şovinizminin əsl mahiyyətini növbəti dəfə bütün çılpaqlığı ilə ortaya qoyduğunu diqqətə çatdırıblar. Cavrı Məmmədov, Kamran Əskibar Alırfət, Tağıyev, Səstəvi, Qazax.